Hörmətli simpozium iştirakçıları, mən hər birinizi salamlayıram. Səfər bayramı ərəfəsində tarixi yerlər və abidələr mövzusunda beynəlxalq elmi simpoziumun keçirilməsini çox yaxşı bir hal kimi dəyərləndirirəm. Mən bununla 3-cü dəfədir ki, Ağsuda bu yöndə keçirilən beynəlxalq konfransda iştirak edirəm. Bugünkü mövzumun adı Lasının məhv edilmiş tarixi mədəni irsi adlanır. Bildiyimiz kimi Lasın və bütün Qarabağ ərazisi 30 ildən sonra işğaldan azad edilib. Lasın ərazisi tarixi mədəni irs baxımından zəngindir. Ona görə də buna müraciət etmək qərarına gəldim. Qədim tarixi abidələrlə zəngin olan Lasın bölgəsi Azərbaycanın ən qədim insan məskənlərindən biridir. Ərazinin çoxsaylı kəndləri, yaşayış məskənləri çox qədimlərdən xəbər verir. Belə ki, bu ərazilərdə Xristianlıqdan əvvəl olan abidələrin günümüzə qədər gəlib çıxması bir daha fikrimizi təsdiq edir. Keçirilən tarixi yolun Nəssəsul tarixi lassın arasında qədim zamanlardan günümüzə qədər yaşamış insanlar zəngin tarixi, ta, e, yəni tarixə malik olmuş və böyük bir tarixi mədəni irs yaratmışlar. Əfsuslar olsun ki, tarix və mədəniyyət nümunələr, nümunələrimiz münaqişələrin qurban olmuş və bunların hamısı zamanımıza qədər gəlib çıxmamışdır. 20-ci əsrin əvvəllərində və sonlarında ermənlərin böyük Ermənistan yaratmaq xulyusu nəcisində Azərbaycan xalqının tarixini, mədəniyyətini və qədimliyini özündə əks etdirən bir sıra abidələrimiz yer üzündən silinmişdir. Səngəzur qəzasının Laçın bölgəsində yaşayan əhali Tarixi müxtəlif dövrlərində və xüsusilə də Sovet dövründə inkişaf mərhələsi keçmiş. Azərbaycan tarixini və mədəniyyətini zənginləşdirilməsində, tarixi mədəni irsin yaranmasında özünə məxsus rol oynamışdır. II Dünya müharibəsindən sonraki illərdə bir gücəli Ulanlası şəhəri artıq 1970-80-ci illərdə çoxlu geniş və avaz küçələrlə seçilirdi. Sözün əsl mənasında gedən quruçluqla səhsində Lasın dağlar qoyununda gözəl bir şəhər olmuşdu. Lasın rayonu işqaləyə qədər xalq maarifinin, mədəniyyətin, səyyənin inkişafında və rayon zəhmətkeşlərinin güzəranının yaxşılaşmasında böyük nailiyyətlər qazanmışdı. Əhalinin sayı 60 min nəfərə çatmışdı. 217 Məcənnin maarif müəssisəsi, o cümlədən 34 mədəniyyət evi, 48 klub, 118 kitabxana, 5 musiqi məktəbi, 14 tarixi abidə, muzeylər, məscidlər və 30 kinoteatr əhalinin əylisinə xidmət edirdi. 108 təhsil müəssisəsi, o cümlədən 51 orta məktəb, 33 nəxamə məktəb 17 iltidai məktəb, texniki peşə məktəbi, 142 səhiyyə obyekti, o cümlədən 18 xəstəxana, 1 paraliglinka, 33 fəzşər məməntəqəsi, 460 ticarət obyekti və başqa obyektlər əhaliyə xidmət göstərirdi. Dövlət mərkəzində 1941-45-ci illər Alman-Sovet müharibəsində həlak olanların xatirəsinə abidə Sovet qəhrəmanı Əvəz Verdiyevin heykəli, ana abidəsi, Sara şığın muzey məğribəsi məsarəcə zaldırılmışdır. Bir sözlə işğala qədər tarixi mədəni iz zəngirləşmişdir. Ancaq Azərbaycanın ərazi iddiası olan və böyük Ermənistan yaratmaq xulyası ilə çıxış edən Erməni silahlı qüvvələri ərazimizə qarşı açıq təcavüzə başladı. Qarabağ və ətraf 7 rayonun ərazisi hava zallarının köməklə işğal edilməyə başladı. O cümlədən 1992-ci il may ayının 17-18-də Lası rayonunda işğal edildi. İşqan lähcəsində ərazilərlə birlikdə rayonun göstərilən tarixi inciləri də təcavüzün qurbanına çevrildi. Bütün bunlar azmış kimi tarixin gədiqarı olan qalalar, məbətlər, məzarlıqlar, muzeylər və mədəniyyət ocaqları saxta gərcasına talan edilərək məhv edildi. Xalqımızın mədəniyyətini, özünəməxsus ənənə və xüsusiyyətlərini əyani şəkildə əks ettirən canlı tariximizə qarşı qarşıda bir soyqırımı siyasəti yeridildi. Adətən Belə deyirlər. Hər hansı xalqın mədəni keçmişi, milli mədəniyyəti və kalorisi barədə ilk təsəvvür əldə etmək istəyirsənsə, onun bizi abidələrinə baxmaq kifayətdir. Bunu yaxşı bilən ermənilər tarixi abidələrin zəngin olan lasında da vandal xüsusiyyətlərini həsa keçirdilər. Erməni işğalçılarının Azərbaycan ərazilərinə təkcə Ötən əsrin 90-cı illərin əvvəllərində təcavüzün nəticəsində Qarabağ və ətraf rayonlarda 13 dünya əhəmiyyətli, 292 ölkə əhəmiyyətli, 330 yerli əhəmiyyətli tarix və mədəniyyət abidələri demək işğal altında qaldı. Eyni zamanda işğal olunmuş ərazilərdə 40 mindən artıq əşyanın toplandığı 22 muzey 4.16 milyon kitab fondu olan 927 kitabxanə, 808 klub, 4 teatr və 2 konsert müəssəsi, 8 mədəniyyət və istirahət parkı, 4 rəsmi qalereyası, 85 musiqi məktəbi, 103.000 10 ədəd mebel avadanlığı, 5640 musiqi aləti, 481 Çunuqurğu 20 ədəd çunuqamera, 423 video monitorfon, 5920 dəst milli kişi və qadın geyimləri, 40 komplek səs gözülləndirən, 25 iri, 40 kiçik həcmli atraksiyon işqal altında qalmışdı. Bütünlüklə göstərilən tarixi və mədəni abidələrimiz yerlə yeksan olmuşdu. Bu faqlar Hətta bir sıra beynəlxalq təşkilatların rəsmi sənədlərində də öz əksini tapmışdır. Tarixi yaddaşı olan Laçındakı abidələrimizin çoxu saxtakarlıqla ermənləşdirilmişdir. Bir sözlə tarixi mədəni irsimizə hədəf irsimizə hədəf seçən ermənlər işğal altında qalan abidələrimizi tamamilə və qəzarlıqla məhv etmişdir. Ümumilikdə Lasın rayonunda işgala qədər mövcud olan 54 dünya və 250-yə yaxın yerli əhəmiyyətli qədim tarixi abidə işgala məruz qalmışdı. Erməni işgali nəticəsində ümumilikdə Lasın rayonuna 7.1 milyard ABŞ dollarından çox ziyan dəymişdi. İşqalan nəticəsində ermənləşdirilmiş abidələr lasında daha çox olmuşdur. Bunlardan lumina numina üçün numina kimi lasının incisi olan Avlon məbədi göstərməyə ular. Məbəd lasında həcarı sayının sağ sahilində Köselər kəndi yaxınlığında yerləşir. Avlon məbədi 5-6-cı əsrlərə aid Alban monastırıdır. Abidə müxtəlif dövrlərdə uçqun və dağıntılara məruz qaldığından 9-cu əsrdə yenidən inşa edilərək forma itibarlar kilsə üslubuna məbədə manastıra uyğunlaşdırılmışdır. Məbəd 1992-ci il may ayının 18-də Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmişdi. İşğaldan sonra ermənilər Ağlun manastırının divarı üzərində olan bir neçə daş yazıları eləcə də Alban dövrünə məxsus xeyli sayıda ornament və simvolları silmiş. Onlardan bir çoxunun isə formalarını dəyişərək tanınmaz vəziyyətə salmışdılar. 2006-cı ildə abidəni ikinci dəfə təmir etmək açilə. divarlarının müxtəlif yerlərinə demək e, e, abidəni Erməni Qriqoryan dininə məxsusluğunu göstərən 26 yazılı lövhə yerləşdirmişlər kompleksin həyətinə sağ tərəfdən 2 məzar daşı və giriş qapısının önündə İravandan gətirilmiş qırmızı bazalt daşından 2 başdaşı basdırıb üzərinə də xaş qoymuşlar. İşğaldan sonra isə ermənlər abidənin adını dəyişərək Tsitserkvand adlandırmışlar. Rayonun Ciciqimi kəndində ərazisində yerləşən Malishəçlər türbəsi dünya memarlığının gözəl incilərindəndir. Deyilənə görə, Sərçərdə Məlik və Əjdərin şərəfinə tikilmişdir. Dizimdəki türbənin 14-ci əsrlərdə tikildiyi əsmal edilir. Nankur Ermənlilər işğal zamanı türbənin birinin içərisində olan qəbrini qazmış və xeyli daş kitabələri çıxarbab almışlar. Əvvəlcə türbənin birini, sonra el arasında 17-ci əsrdə tikildiyi e, bildirilən çar kümbəz adlanan ikinci kümbəzi dağılmışlar. Hər iki abidə hazırda işğaldan azad edilmiş Cicimli kəndində dağılmış vəziyyətdə qalmaqdadır. Səngəzur qəsəbəsinin Cicimli kəndində 1805-ci ildə Ruhani ailəsindən anadan olmuş Seyidmir Həmzə niqari dövrünün görkəmli ziyalısı və təsəvvüf ədəbiyatının görkəmli nümunəndəsi, təkcibətlik tənribinin banisi kimi Azərbaycanın kənarda da çox məşhur olmuşdu. Böyük əsərlər və divan müəllifidir. Kəndin 18-ci əsrə aid məscidin yanında yerləşən hücrəsi və məscid pisvəsi salınmışdır. Məscidin 18-ci əsrin sonunda e, e, yəni məsciddə mədrəsə kimi ə dəsizdir. Fəaliyyət göstərdiyi də tarix məlumdur. Bu yaxınlarda məscidin işğaldan sonrakı təsvirini əldə etmişəm və onun üstündə olan yazılar silinsə də, sağ olsun, Həbbi xanımın vasitəsilə o oxundu. Yazılmışdı ki, orada 2 demək kitabə var idi. Biri dördkün şəkildə, biri dairəvi şəkildə kitablarım birində yazılır ki, məscidi Mulla Feyzullanın oğlu Mulla Əhməd tikdi. Hicri 1205, miladi 1790-91-ci illər yazılıb. Dözlük kitabədə isə yazılıb ki, Mulla Feyzullanın oğlu Mulla Əhmədin məscidi mənim oldu. Bu da oxunur ki, 1920-25-ci illər. Çox güman ki, bu 25-20-ci il uyğun gəlir. Və görürsünüz, belə bir irsimizi Ermənilər məhv ediblər. Bundan əlavə, rayonda ən gözəl o tarixi mədəni istilərimizdən biri Həmzə Sultan sarayıdır. Həmzə Sultan sarayı 1761-ci ildə şərq memarlıq üslubunda tikildiyi bildirilir. Sarayın təsvirindən də görünür ki, o 2 mərtəbəli olub, üzərində qülləsi olub. Sarayın aşağıdan küş hissəsindən giriş qapısı olub, sarayın e, bir böyük otağı, xırda otaqları və divanxanası mövcud olmuşdur. Ermənlər nə ediblər? Ermənlər bu sarayın o tarixi abidə görkəmindən bir is görəncəlmə çıxarıb ondan otel kimi istifadə ediblər. Hətta bu azmis kimi o abidənin yerləşdiyi kəndin adını da dəyişib, yəni o Hüsrü kəndinin adını da dəyişib Melkatun adlandırılmış. Erməni işğalçıların dağıtdığı abidələrdən biri də 17-ci əsrdə yaşanmış haqq aşığı, qərib aşıq adıllarla tanınan bayatı ustası Saraşın Saraşın muzeyidir. Saraşın xatirə muzeyi 1988-ci ildə Lasın rayonunun Güləbərk kəndində istifadəyə verilmişdir. Xətra muzeyi Sara Aşığla bağlı 150 əşyə bağışlanmış. Ümumilikdə 200-dən çox burada eksponat yerləşdirilib. Muzeyin qarşısında Sara Aşığın demək heykəli e, e, məqbrənin qarşısında heykəli qaldırılmışdı. 92-ci ildə rayon işğal olanda digər abidələrimiz kimi Sara Aşığın bütün onun məqbarəsi, heykəli məhf edilmiş, dağıdılmış eksponatlar da Heç bilinmir ki, məhf edilib yoxsa daşın aparılmışdır. Bölgənin tarixinə əks etdirən ən zəngin irs derdimişik. Tarixi-mədəniyyətin biril Lasan Tarix Diaşonas Muzeyidir. Muzey 1974-cü ildən 92-ci ilə qədər fəaliyyət göstərmişdir. Muzey tərtibinə görə, eksponatların zənginliyinə görə bir canlı səllanı tariximizin səllanəsi idi muzeydə toplanan nadir eksponatlar əsrlər boyu laçının onun tarixinin ətraf ərazilərin zəngin bir deyərəm ki dolğun tarixini yaradan bir mərkəzidir muzeyin həyatında müxtəlif yüzillikləri əsrləri əhatə edən demək oymalar qoç heykəlləri daşdan ateşgəli və çox müxtəlif əşyalar açıq havada nümayiş etdirilirdi. Muzeyin bir varidi onun o ekspozisiyada göstərilən fondudur. Yəni 5000 eksponat nümayiş etdirilirdi. Bundan əlavə onun ehtiyat fondu ilə birlikdə 10000-ə 10 qədər eksponat olmuşdu. 1989-cu ildə ümumməttə müsabiqəsi keçirilir. Müsabiqədə muzey Karlsbrück şəhərə daxil edilmişdi. Ancaq bütün bunlarla yanaşı, laçın özündə rəsm qalereyası var idi. 50 eksponatla birlikdə mərhf edilmişdi. Rayonun Mişli kəndində. Muzey bualla göstərdi ki, 250-yə qədər eksponat burada onlarda mərhf edilmişlər, yox edilmişlər. Təkcə bu abidələr yox. Qalasının müxtəlif o zəngin abidələ zəngin olan ərazilərdən biridir Mirik kəndidir. Mirik kəndində Mirik qalası var. Ermənilər 2013-cü ildə Erməni demək Artğun Khudzatyanın rəhbərliyi altında burada geoarxeoloji ekspertiya aparırlar. Bir qəbirdən 6 küp qızıl pul təfənnəsi zinət əşyası stolplar. Bundan həvəslənən, şirinliklənən ermənlər 2018-ci ildə nəzərə salınıb yenidən quraşdırma xərcsiyyat aparırlar. Əslində bura onlar o məskunlaşdırdıqları ailələrinin, uşaqların, sonra əskərləri aidiyyət olmayan adamları cəlb etmişlər. Bundan da görünürdü ki, bu ekspensiya elmi tədqiqat deyil, qaraçılıq xarakteri daşıyırdı və bununla kifayətlənməyən ermənilər lasın ərazisində yer yurd adlarını abidələrin adları yerə geldisən dedim bunları dəyişdirməklə məşğul oldular. Məsələn lasına berduzur, mirik kəndinə herik, həmzə sultan sarayına demək e, sarayın yerləşdiyi kəndə melkatun, cicimliyə vanoza, min kəndə haq Sura Əhmətliya, Herik, Buzuliya, Moşataq və s. bütün yaşayış məskənlərinin adını dəyişib Ermənadlar qoymuşlar. Separatis rejiminın Turizm İdarəsinin rəhbəri Sezgi Şahverdiyan var idi ki, o 2011-ci ildə erməni kütləvi informasiya vasitələrinə verdiyi açıqlamaya görə işğal altındakı ərazilərdə o vaxta qədər 4000-ə qədər tarixi abidə Erməna obyecisi kimi qeyd olununu göstərir. Bu açıqlamaya əsasən, təkcə 2011-ci ildə 289 tarixi abidə sənədləşdirilib ermənləşdirilmişdir. Erməni qaynaqlarında yer alan məlumatlara görə, son illərdə Qarabağda Alban dövrünə aid 100-ə yaxın demək ibadətçi erməni kilsəsi statusu verilib və yax da Erməna obyecisi kimi getərmişdir. Bütün bu göstərilənlər 1954-cü il Haqa Konvensiyasının 1999-cu ildə Konvensiyanın qəbul edilmiş ikinci protokolu 9-cu bəndinə, eyni zamanda mədəni dəyərlərin qeyrikanuni yolla gətirilməsinin, aparılmasının, mülkiyyət hüququ verilməsinin qadağan edilməsi və qarşısının alınmasına yönəlmiş tədbirlər haqqında 1970-ci il Paris Konvensiyası və oğurlanmış və qeyri-qanuni yollarla ölkədən çıxarılmış mədəni dəyərlər haqqında 1995-ci il konvensiyasına da təsvit edilən müddialara zidd olmasına və hərbi cinayət hesab edilməsinə baxmayaraq Erməni işğalçıları abidələrimizlə də vandalcasına davranmışlar. Dünya Birliyi abidələrin beynəlxalq mühafizəsini danışdığı bir müddətdə Ermənilər vəhşisən Qarabağda və o cümlədən Laşında abidələrin dağıdılması ilə məhv edilməsinə məşğul idi. Məşğul idi. Demək, bütün bu törədilənlər UNESCO-nun 1972-ci il konvensiyası, eləcə də arxeoloji irsin mühafizəsi haqqında 1972-ci il Avropa konvensiyası ilə dabanda-bana zid olsa da, nədənsə beynəlxalq birlik Vandalsın mekarşəsinin alınmasında qəti mövqe göstərməmiş. Bu məsələyə həmişə ikili standartlarla yanaşmışdır. 1994-cü ilə atəşkəs əldə edildikdən sonra keçən 26 il ərzində işğal altındakı ərazilərdə dağıdılan tarix mədəniyyət abidələrinin sayı hərbi münaqişə dövründəki ilə qat-qat çox idi. Erməni işğal Ermənilər işğal edilmiş ərazilərdə qalan tarixi abidələri dağıtmaqla, saxtalaşdırmaqla kifayətsənməyib. Bu ərazilərdə dediyim kimi arxeoloji qazılta aparmaqda onların əsas məqsədləri var idi. Bu məqsədlər nə idi? Məqsədlər ondan ibarət ki, onlar Qarabağda və ətraf ərazilərdə 19-cu əsrin əvvəllərində ermənilərin köçürülməsinə dair təkcil olmaz tarixi faktları üstbaşdır etmək. Ermənlərin guya min illər boyu bu ərazilərdə yaşadıqlarına dair saxta tarixi dəlillər ortaya çıxarmaq. Sonra onlar əsas məqsədlərindən biri gəlmə təzd etmək və ən əsassa bu yerdə Qarabağın, Laçının tarixi mədəni irsini məhv etmək olmuşdur. Şükürlər olsun ki, Müzaffər Ali baş komandan, İlham Əliyevin rəhbərliyi ilə qəhrəman ordumuzun gücü, xalqımızın vətənpərvərlik ruhu və qardaş Türkiyənin siyasi mənəvi dəstəyi sərasında 30 il erməni işğalı altında olan ərazilərimizlə birlikdə tarixi mədəni irsimizlə 44 günlü vətən mübarizəsinin keçsində işğaldan azad edildi. Ermənistan kapitulyasiyə məcbur edilməsi ilə işğal edilmiş torpaqlarımız əsirlikdə qalan tarixi mədəni irsimiz şəhərlərimiz, kəndlərimiz sahiblərinə qaytarıldı. Azərbaycan Respublikasının dövlət siyasətinin əsas istiqamətlərindən biri, bildiyimiz kimi, mədəni irsin mühafizəsi, milli mənəvi dəyərlərin təbliqi və tarixi mədəni zənginliyin qorunmasıdır. 30 il müddətində Erməni işi altında qalmış, vandalazasiya məhv etmiş, ərvanlaşdırılmış, yoxdur da daşırıb Ermənistan'a aparılmış Qarabağın və o cümlədən Laçının tarixi mədəni irsinin bərpa etmək, öz unvanına qaytarmaq və qoruyub saxlamaq vətəndaşlıq borcumuzdur. Laçında belə talan edilmiş tarixi mədəni irsimiz yüzlərlədir. Bu abidələri bərpa edib əvvəlki səviyyəsinə qaytarmaq ən mühüm vəzifələrdən biri olmalıdır. Torpaqlarımız işğaldan azad olunub, ancaq ərazilər minalarla do dolu olduğu üçün Bu istiqamətdə bir sıra hüqum işlər görmək aycəsi təşkilatlar tərəfindən planlaşdırılsa da, bu proses hələ ki ilkin mərhələsindədir. Göstərilən fəaliyyətlər, hazırlanan təkliflər daha da təkmilləşdirilməli və ən münasib yollar axtarılmalıdır ki, biz vaxtından da tezliklə abidələrimizi öz əvvəlki unvanına qaytara bilək. Bundan sonra tağdılmış erməni abidələri kimi qeydə alınmış tarixi mədəni irsimizi bərpa və restorasiya etmək işində dövlət də yanaşır. Hər kəs çıxış etməlidir. İnanıram ki, qeydetlərin, bələdiyyələrin, adiasi rayonların icra hakimiyyətlərinin, məktəblərin, imkanlı şəxslərin və geniş ictimaiyyətin köməklə tarixi mədəni irsimiz əvvəlcindən də yaxşı vəziyyətdə perform olacaqdır. Əvvəlcindən də yaxşı vəziyyətə gətiriləcəkdir. Bunu bizə ölkədə aparılan siyasət, cənab prezidentin uğurlu siyasəti və hər gün bu işğaldan azad edilmiş bölgələrə itdiği səfərlər, xalqa bir növ verdiyi açıqlamalar bizə deyir. Bir daha diqqətinizə görə hər birinizə minnətdarlığ edirəm. Sağ olun.